Polis Xətay rayonunda əməliyyat keçirib 112 nəfər saxlanılıb. Xətay rayon polis idarəsinin əməkdaşları tərəfindən son bir həftə ərzində rayonun Əhmədli, NZS Əzazlanov küçəsi, Günəşli qəsəbələri, Məhəmməd Hadi küçəsi, Gəncə prospekti və digər ərazilərdə narkotik vasitələrin qanunsuz dövriyyəsinə qarşı keçirilən əməliyyatlar zamanı daha 20 nəfər saxlanılıb. Saxlanılanların bir neçəsi narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olduqları üçün əvvəllər məhkum olunublar. Bu barədə Qalaqünsar Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən bildirilib. Həmin şəxslərdən küllü miqdarda müxtəlif növ narkotik maddə aşkarladılıb. Saxlanılanlar narkotik vasitələri onlayn yolla şəxsi istifadələrlə yanaşı Xətai rayonu arasında satmaq məqsədi ilə əldə etdiklərini bildiriblər. Fakla bağlı toplanan materiallar Xətai rayon polis idarəsinin istintaq şöbəsinə göndərilib. Bu şəxslərin hər biri barəsində cinayət işləri başlanılıb. Ümumiyyətlə sentyabr ayı ərzində Xətai rayon polis idarəsinin əməkdaşları tərəfindən həyata keçirilən əməliyyatlar zamanı narkotik vasitələrin qanunsuz dövriyyəsində məşğul olan 112 nəfər saxlanılıb. Onlar barəsində cinayət işləri başlanılaraq zəruri istintaq hərəkətləri aparılıb. Xətai rayonu arasında akvatiklərin qanunsuz dövrəsinə məşğul olan digər şəxslərin tutulmaları istiqamətində polis əməkdaşları tərəfindən əməliyyatlar davam etdirilir.